İndi nə olacaq? Mən bilmirəm. Heç eləmək lazım. Bax, bu tək ölkə deyil, bu Sovet İttifaqıdır. Bir də bu tək ölkə üçün yox, qərarlar hamı üçün qəbul olunmalıdır. İndi isə burada gözləyin. Məni əmr etmişdiniz, general-polkovnik. Azərbaycan xalqının ümumi lideri, görkəmli dövlət xadimi Heydər Əliyevin dövlətçilik siyasətində və fəaliyyətində neft strategiyası bütün mərhələlərdə aparıcı yer tutmuşdur. Heydər Əliyevin neft strategiyası onun doğma Azərbaycanı, yenicə müstəqillik əldə etmiş Azərbaycanı inkişaf etdirməyin bir fəlsəfi konsepsiyası idi. Vaxtilə onun çox ciddi səyləri nəticəsində neft emalı sahəsində möhtəşəm yenidən qurma işləri aparıldı. Neftin ilkin emal qurğusu, kokslaşma qurğusu, reforming qurğusu, katalitik cracking qurğusu. Azərbaycanın bugün əldə etdiyi böyük nailiyyətlərin, möhtəşəm nailiyyətlərin əsasında təbii ki, bizim ölkəmizin iqtisadi irəliləyişi, iqtisadi nailiyyətləridir və bu iqtisadi nailiyyətlərin də kökündə əsasında Azərbaycanın uğurlu enerji siyasəti dayanır. Bəli, Aleksey, çağırmışam. Bizə Qafqazın ən vacib neft buruqlarını göstərə bilərsiniz. Yəni Sovet İttifaqın. Yəqin ki. Sualın səbəbini öyrənə bilərəmmi? Bu sizə aid deyil. Bəs onda nəyə görə mən buradayım? Mayor, özünüzə gəlin. Unutmayın ki, haradasınız və kimlə danışırsınız? Gələcəkdə böyük nailiyyətlərə imza atacaq bu neft siyasətinin təntənəsi isə əsrin müqaviləsidir. Əsrin müqaviləsinin imzalanması əslində o dövr üçün atılmış çox ciddi bir siyasi addım idi. Həmin dövrdə hələ Xəzərin statusu ilə bağlı, Xəzərin Azərbaycan sektoru ilə bağlı kifayət qədər mübahisələrin, fikir müxtəlifliklərinin olmağına baxmayaraq, Azərbaycan siyasi rəhbərliyinin, Azərbaycan liderinin siyasi iradəsi, qətiyyəti, uzaqgörən siyasəti və fərqli maraq dairələrinin bir araya gətirmə qabiliyyəti nəticəsində əsr müqaviləsi kimi möhtəşəm bir layihə imzalana bildi. Bunu öz başlanılıqdır. Bağışlayın. Lakin bu düzgün deyil, yoldaş general. Diskriminasiyanın başlaması, buruqların bağlanması və onları digər yerlərinə keçirilməsi, yeraltı sərvətlərini vaxtından əvvəl istifadə etmək və ən əsası günahsız milləti yerindən etmək. Bu nə dərəcədə doğrudur? 20-ci əsrin əvvəllərində doğrudur. Azərbaycana rəhbərlik eləmiş Nəriman Nərimanov da Azərbaycan neftini milliləşdirmək istiqamətində addımlar atmışdı. Lakin o zaman Bolşevik Rusiyası təzyiq göstərərək o ideyanı həyata keçirməyə Nəriman Nərimanova imkan verməmişdi. Bu təcrübəni çox yaxşı bilən Ulu Öndər Heydər Əliyev Azərbaycan Sovet Respublikasına rəhbərlik eləyərkən Ümumi İttifaq fonduna neft ixracının azaldılması istiqamətində Nəriman Nərimanovun apardığı siyasətin həyata keçirmədiyini dərindən bildiyi üçün neft siyasətində tamamilə fərqli bir yanaşma meydana qoydu. Anlamadım oğul. Sən bizə öyrədəcəksən? Özünüzü təqdim edin. Mən sizin oğlunuz deyiləm. Bu da bu dəqiqə vacib deyil. Siz çox böyük strateji bir səhv edirsiniz. Bu neftdir və o yer üzünün əhəmiyyətli mənbəyidir. Məhz buna görə də gələcək də bunun üzərinə qurulur. Fərq etməz. O ərazi mütləq təhvili verilməli, tam nəzarət bizə keçməlidir. Və ikinci dəfə hakimiyyətə gələrkən Heydər Əliyev
əsrin müqaviləsini bağlamaqda çox ciddi çətinliklər vardı. Bu çətinliklərdən biri o idi ki, Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti dövründə cəmsi 28 milyon dollar bonus ayrılmışdı bu müqavilə üçün və 3 yatağın istismarı nəzərdə tutulurdu. Amma Heydər Əliyev gələn hakimiyyətə qayıtdıqdan sonra bu müqavilənin şərtlərini dəyişdirdi. Cəmsi 2 yatağın istismarını təklif elədi və 500 milyon dollar bonus ayrılmasına nail ola bildi. Bu layihə həmin dövrdə həqiqətən də bir mühəndislik möcüzəsi hesab olunurdu. Kifayət qədər mürəkkəb mühəndislik həlləri tələb edirdi. Bundan əlavə, 3 ölkənin arasından keçməli idi. Fərqli hüquqi rejimlər, fərqli kommersiya şərtləri uyğunlaşdırılmalı idi və ən vacibi çox ciddi siyasi təzyiqlərin qarşısı alınmalı idi. Və həmin dövrdə aparıcı sözə malik olan dünya dövlətləri ilə apardığı uğurlu siyasət bu layihənin siyasi cəhətdən də sığortalanmasına, siyasi cəhətdən də dəstəklənməsinə şərait yaratdı. Nəticə etibarilə Azərbaycan-Gürcüstan-Türkiyə ərazisindən keçən ilk enerji layihəsinin, Bakı-Tbilisi-Ceyhan layihəsinin əsası qoyuldu. Bu layihə sadəcə bir neft kəməri deyil, sadəcə bir boru kəməri deyil. Bu layihə eyni zamanda yeni dövrdə sonradan bir sıra digər layihələrə də xidmət edəcək yeni bir koridorun açılması idi. O yer əl dəyişdirsə, 50 il o yeri geri qaytara bilməzsiniz. Üstəlik 50 il itirərsiniz. Biz o yerlərin ancaq yeraltı sərvətləri lazımdır. Bizə də torpağı, O yerin üstündə gəzənlərin haqqı yoxdursa, o yerin yeraltı sərvətlərinə də sahib ola bilməzlər. Burada dəqiq olan da o siz deyilsiniz. Və burada Ulu Öndərin müdrikliyi nədə idi? O belə bir şərait yaratdı və onun bax bu səviyyədə danışıqları Azərbaycanın, Azərbaycan xalqının, Azərbaycan dövlətinin maraqlarını irəli sürdü. Və imkan vermədi ki, heç bir danışıqlarda, heç bir görüşlərdə kimsə bizə qarşı hansısa bir təzyiq göstərsin. Bəlkə də bugün yox, lakin orası sabah dünyaya günəş kimi doğacaq. Oraya toxunmayan. Tutaq ki, toxunmadıq. Ora necə olacaq? Oranın heç bir dəyəri yoxdur. Ağıllı adam belə oradan çıxmaz. Ora lazımı əhəmiyyət verilsə, oradan nə dahilər, nə istedadlar, nə sərvətlər çıxacaq. Və nizamisi də yenə unudulmaz. Bax, belə götürmək lazımdır ki, bu təkcə Azərbaycanın iqtisadi inkişafı üçün yox, eyni zamanda xarici dövlətlərin inkişafı üçün bir açar idi. Gələcəyə yönəlmiş. Mən indi əlavə eləyə bilərəm, o mənim şəxsi fikrimdir, bir fəlsəfə elmləri doktoru, professor kimi ki, bunun həmçinin beynəlxalq əlaqələrin inkişafında bizim o diplomatik qüdrətimizin güclənməyində çox böyük rol oldu. Mən ona görə də indi baxanlara, Heydər Əliyev oxuyanlara həmişə demək istəyirəm ki, onu dönə-dönə oxuyun. Onun sətir altı məqamlarını, fəlsəfi düşüncələrini, sosioloji baxışlarını anlamağa çalışın. Onda bilərsiniz ki, əsrin müqaviləsi nə idi? Bilirsiniz, bizim üçün o yerlər ağırlıqdan başqa bir şey deyil. Buna görəmi biz dünya müharibəsində qalib gəldik? Buna görəmi oranı hamı istəyir? Siz oranı düzəldə bilməzsiniz. Bunun üçün heç kimi ömrü etməz. O sizə elə gəlir. Bəlkə də bu vaxt aparacaq amma bunu bacarmasam da, buna vaxtım çatmasa da, məndən sonra gələnlər mütləq buna nail olacaqlar.
Gənc. Sənin adın nədir? Heydər,